eden jurnalistlerin olduğu Kamaz markalı avtobus minaya düştü ve təəssüflər olsun ki mina patlaması nəticəsində 7 nəfər avtobusda olan şəxslərdən 3-ü həyatını itirdi, həlak oldu. 4 nəfər isə ağır yaralandı. Çox təəssüf olsun ki bu şəxslər arasında həlak olanlar arasında öz peşə borcunu yerinə yetirən jurnalistlər də vardı. Bildiyiniz kimi ASTV-nin bir nəfər əməkdaşı, o cümlədən Azərbaycan əməkdaşı bu qanlı hadisənin qurbanı oldu. Mən istərdim ki, Müşahidə Şurasının üzvləri iclasa başlamamışdan öncə bir dəqiqəlik sükutla həlak olanların əziz xatirəsini yad edək. Allah rəhmət eləsin. Hörmətli şura üzvləri, hörmətli mətbuat nümayəndələri, təəssüf olsun ki, bu yeni bir hadisə deyildir. Ermənistanın törətdiyi növbəti bir cinayət hadisəsidir. Və biz yaxşı bilirik ki, müharibə başa çatdıqdan sonra Ermənistan götürdüyü beynəlxalq öhdəliklərə, o cümlədən beynəlxalq humanitar qanunların tələblərinə və 49-cu ildə qəbul edilmiş Cenevrə Konvensiyasının protokollarına və o cümlədən konvensiyaların özünə uyğun olaraq minaladığı ərazilərin xəritəsini qarşı tərəfə verməli idi. Təəssüf ki, bu hadisə hələ də indiyə qədər baş verməyibdir. Bundan bağlı biz Azərbaycanın ən müxtəlif qurumları və Cənab Prezident başda olmaqla digər rəsmi şəxsə dəfələrlə bu məsələni beynəlxalq tribunalarda qaldırıbdır və xüsusilə ATƏT-in Minsk qrupunun həmsədirlərinə və digər beynəlxalq təşkilatlara bu fikri çatdırıbdır. Lakin indiyə qədər Ermənistan bu xətəri vermək istəmir və bu xəritələri Azərbaycan təqdim etməkdə hər hansı bir istək nümayiş etdirmir. Buna görə də bilirik ki, əlbəttə bu birbaşa dediyimiz kimi beynəlxalq humanitar qanunun müddəalarının pozulmasıdır və bu pozuntu məhz beynəlxalq qanunlara əsasən hərbi cinayət hesab edilir. Və düşünürəm ki, bu hərbi cinayəti biz bugün Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurası olmaqla buna münasibət bildirməliyik. Və bundan bari öz fikrimizi bildirməliyik və əlbəttə ki, həm beynəlxalq qurumlara, həm yerli təşkilatlara və ayrı-ayrı ölkələrin Bakıda akreditə olmuş səfirliklərinə də öz etirazımızı səsləndirməliyik. Əgər etiraz etmişsinizsə, biz təxminən bu barədə öz fikirlərimizi bildirək. Sonda isə yəqin ki, Müşahidə Şurasının qısa mövqeyini özündə etifa edən bir bəyanat təqdim edək. Biz hesab edirik ki, bugün artıq hesab edirəm ki, Ermənistanın bu hərəkəti sözün əsl mənasında qırmızı xətti növbətlərə keçməkdir. Günahsız insanlar, xüsusilə mülkü şəxslər, o cümlədən jurnalistlər, hansı ki, peşə fəaliyyətini yerinə yetirən zaman həlak olurlar, buna dünya birliyi səssiz qalmamalıdır. Necə ola bilər ki, Azərbaycan ərazisini qanunsuz olaraq keçən diversant qruplarının, Ermənistanın hərbi silahlı qüvvələrinə aid olan diversant qruplarının üzvlərinin azad olmasını dərhal tələb edirlər. Ancaq xəritələrin Azərbaycana təqdim olması haqqında bir kəlmə də deyilmir. Bu hesab edirəm ki, nəinki ədalətsizlikdir, həm də siyasi riyakarlıqdır və bu məsələyə əlbəttə ki, bizim vətəndaş cəmiyyəti institutları da səssiz qalmamalıdır. Bugün bilirsiniz ki, müharibədən sonra, yəni 10 noyabr üç tərəfli bəyanatın imzalanmasından sonra təxminən 130-a yaxın Azərbaycan vətəndaşı həlak olub və yaxud da yaralanıbdır. Bizdə olan məlumatı görə təxminən 25-ə yaxın Azərbaycan vətəndaşı həlak olubdur və çoxlu sayda da yaralanlar var. Bu yaralılar arasında da hətta bəziləri bir çoxu bir neçə ağır, deyək, bədən üzrünü itirməklə ağır xəsarət alıblar. Və düşünürəm ki, bunların hamısına əlbəttə ki, biz münasibət bildirməliyik və o cümlədə beynəlxalq ictimaiyyəti də bu məsələyə daha qətiyyətli mövqe bildirməyə dəvət etməliyik. Ona görə də mən istərdim ki, biz bugünkü iclası məhz buna həsr edək. Ona görə də xahiş edirəm Müşahidə Şurası üzvlərindən hazırda müzakirə etdiyimiz məsələyə münasibət bildirsinlər. Sonra dediyimiz kimi yekun bir bəyanatı biz yəqin ki, birgə müzakirə edib qəbul edərik. Buyurun, kim bu barədə danışmaq istəyir? Çıxış etmək istəyirəm. Buyurun. Zahir müəllim, buyurun. Bir sesle de bir çok tarafından cemiyetle bir tepki. Ve benim gibi bir bağlı bir
Söhbət dediyim kimi, yalnız Azərbaycandan getmir, yalnız Azərbaycan vətəndaşlarından getmir. Əlbəttə biz də beynəlxalq hüquq subyektiyik və hər zaman beynəlxalq hüquqmanda hüququ tətbiq etmişik. Lakin söhbət ümumilikdə dünya miqyasında bu prinsiplərin müdafiəsindədir. Və əgər doğrudan da onlar bu prinsipləri müdafiə etmirlərsə, bunu da açıq bəyan etməlidirlər. Və mən isə deyirəm ki, dünyaya yalan danışmağa son qoymaq lazımdır. Və doğrudan əgər onlar fundamental insan hüquq azadlarını müdafiə edirlərsə, minalı yerlərin xəritələrini verməməyi də elə bu insan hüquqlarıdır. Ətdiv olan öz prinsiplərinə xəyanətdir. Və biz hesab edirik ki, burada beynəlxalq təşkilatlar doğrudan da söhbət Azərbaycandan getmir. Öz prinsiplərinə riayət etməlidirlər və obyektiv münasibət bəsləməlidirlər. Və biz də onları buna çağırırıq. Onları bizi yox, heç olmasa öz prinsiplərini müdafiə etmək və özlərini bəyan etdiyi dəyərləri qorumağa çağırırıq. Təşəkkür edirəm, dediniz. Allah rəhmət eləsin bizim tanıdığımız gözəl jurnalistlərə, operator Azər Təcrin və Azərbaycanın operatorlarına hər birimiz o insanları yaxşı tanıyırıq və bilirik ki, onların Azərbaycanda işğaldan azad olunmuş ərazilərin Azərbaycan tamaşaçılarına göstərilməsində, onların sənətləşdirilməsində nə qədər böyük rolu var. Yəni, bu doğrudan da bugün bizim üçün jurnalist həmkarlarınızın itirilməsi böyük bir faciədir. Bununla yanaşı onu qeyd edeyim ki, bilirsiniz, münaqişə adət bitdikdən sonra bütün dünya ölkələrində ilk olaraq məhz işğaldan azad olmuş ərazilər və yaxud hərbi əməliyyatlar nəticəsində azad olunmuş ərazilərdən ərazilərin minaları təqdim olunur qarşı tərəfə. Dəxli yoxdur. Bu qarşı tərəf hələ bu qarşı tərəflə sülh müqaviləsi imzalanıb yoxsa yox. İlk olaraq həmin demək olar ki, o minalardan minaların yerləri müəyyənləşdirir. Bundan ötürü hərbiçilər görüşürlər. Baxmayaraq ki, müharibə dövründə belə hərbiçilər görüşürlər. Minalanmış əraziləri bir-birinə ötürürlər. Ancaq təəssüf ki, Dağlıq Qarabağ münaqişəsi ətrafında, Dağlıq Qarabağ məsələsi ətrafında bu minaların təqdim olunması məsələsi 30 ildir ki, problemə çevrilib.